Binəqədi qəsəbəsində tam mərkəzdə yola, Astanovkaya, mərkəz sentraliyə 5 dəqiqəlik məsafəsi olan bir də belə xudmani həyəti olan iki otaqlı həyət evimiz satışa çıxıb. Evimizin girişinə daxil olan kimi bax belə bir dənə yanında həyəti var. Əlavə su çəni var. Əlavə su krantı var. Belə bir dənə qəşəng solidli oturmağa yerimiz var. Xudmani. Evimiz iki otaqlıdır. Evimizin girişi bax belədir. Belə bir dənə qəşəng koridorumuz var. Belə bir mətbəx otağımız var. Evimiz yeni remontdan çıxıb. Hər bir şey yenidir. Belə bir dənə qəşəng sanzelimiz var. Bütün aksesuarları quraşdırılıb, tam hazır. Evimiz, onu da qeyd edim ki, qoşa daşlı. Kombini xətlərinə qədər hamısı atılıb, hər bir şey. Bir dənə belə bir dənə geniş ölçüdə bir dənə qəşəng otağımız var. Bir dənə baxın. Demək olar ki, qonaq otağı ölçüsündə bir dənə otağımız var. Baxın bir dənə, bax belə bir qəşəng. İkinci yataq otağımız da bax belədir. Bütün pəncərələr də evin yan hissəsinə baxır. Hər biri də açıqdır. Ara məsafəsinə qədər qoyulub. 60 sm, 40 sm ara məsafəsinə qədər var. Kombi xətləri də hamısı yerindədir. Evimiz əla bir qiymətə satışa çıxıb. Evimizin start qiyməti 46 min manata deyilir, real alıcıya endirim olunacaq. Tam mərkəz sentralda yerləşir. Sağ olun, salamat.